İyulun 12-si gündüzdən 15-i dək əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı, fasilələrlə yağış yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaskama verilən xəbərə görə qərb küləyi ayrı-ayrı yerlərdə ara bir 20-25 metr olacaq. Çaylarda sululuğun artacağı ehtimalı var. Rusiya Silahlı Qüvvələrinin indiyədək Ukraynada itirdiyi canlı qüvvə və hərbi texnikasının sayı məlum olub. Yeni xəbər xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilib ki, döyüşlər nəticəsində Rusiyanın 31.700 hərbçisi zərərsizləşdirilib. Bundan başqa hücum edən tərəfin 1398 ədəd tankı, 3438 ədəd zirehli döyüş maşını, 711 ədəd artilleriya sistemi, 213 ədəd riyasi, 96 hava hücumundan müdafiə sistemi, 212 ədəd hərbi təyyarəsi, 178 ədəd helikopteri, 2421 ədəd nəqliyyat vasitəsi və avtoça, 13 ədəd gəmi kateri, 562 ədəd dronu, 125 qanadlı raket və 52 ədəd xüsusi texnikası məhv edilib. Hatırladaq ki, Rusiya 2014-cü ilin fevralında Ukraynanın Kırım Muxtar Respublikasını ilhaq edib. Bundan sonra Ukraynanın Donbas bölgəsində hərbi əməliyyatlara başlayıb. Nəticədə Donetsk və Luqansk vilayətlərinin böyük hissəsi separatçıların nəzarətinə keçib.